أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين الذي سمي في السماء بأحمد وفي الأرضين بأبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين وسيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى الرضا وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي العسكري وعلى المهدي المنتظر من وجهه المنور صاحب الزمان عجل الله تعالى فرزه الشريف واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم الله بندلري أول زمي سورة سززلري إله تقوايا İlahi nizam intizama Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Allah təala zəmanə imamının zuhurun təcil eləsin, bizi o zuhura hazır olanlardan qərar versin, zuhuru yubadan günahlarımızı əff eləsin inşallah. Allaha sonsuz şükürlər olsun ki, Muharrem səfər ayı qurtardı, sağ salamət başa vırdıq. Allah bu ayda dünyasını dəyişən möminləri rəhmət eləsin. Kərbəla ziyarətində dünyasını dəyişən zəvvarlara rəhmət eləsin. Ərbəyin zəvvarlarının ziyarətini Allah Teala qəbul eləsin. Arzusunda olanlara növbəti ildə nəsib eləsin inşallah. Rəbiyül əvvəl ayı başladı inşallah. Səfər ayından sonra Rəbi, bilirsiniz Rəbi sözünün mənası bahar deməkdir. Səfər ayından sonra bu ay müxtəlif əlamətlər günləri var. Mən heç bu ayın əlamətlər günləri barəsində danışmayacağım, bir işarə eləyib keçəcəm. Çünki xüsusi bir gözəl mövzu ilə inşallah gəlmişəm xidmətsə, o mövzunu Allah tövfiq versin ki, sizə çatdıra biləm. Rəbiyül əvvəl ayının ilk gecəsi, yadınızda saxlayın, Məbit gecəsidir. Hicrətin, üzr istəyirəm, Beysətin 13-cü ilində Peyğəmbərimiz bilirsiniz, 53 il Məkkədə yaşayıb, Peyğəmbərliyinin 13 ilin Məkkədə yaşayıb, 10 ilin Mədinədə yaşayıb və Mədinədən başlayıb İslam inkişaf eləməyə. Məbit gecəsi Peyğəmbərimizin düşmənlər öldürmək istəyəndə, Peyğəmbərimizin yerində Əli əleyhissalam fədakarlıq göstərib, yerində yatıb, Peyğəmbərimiz mühasirədən çıxıb Məkkəni tərk eləyib. Və Əli əleyhissalam Peyğəmbərin yerində fədakarlığı göstərdiyinə görə Bəqərə surəsi 207-ci ayə Əudu billahi və minən nasi mən yaşır nəfsəhu btiqa əmərdatillah və allahu raufun bil'ibad ayəsi də həmin gecə nazulub. Yəni Məbit gecəsi, bunu yadınızda saxlayın ki, Rəbiyül əvvəl ayı həmin ilk gecəsi həmin gecəyə məxsusdur. Həm də Peyğəmbərimizin Məkkədən Mədiniyə köçü başlanıb, hicrəti başlanıb. Və Rəbiyül əvvəl ayının üçündə Allah lənət eləsin, dünyada misli görünməmiş cinayət sahibi olan Yezidin Kəbəni yandırdırdığı gündür, həm də Rəbiyül əvvəl ayının üçü. Allah dünyada zülümlərə son qoysun, müharibələrə son qoysun, Allah əminəmanlığı dünyaya ruzi təyin eləsin, dünyanın əminəmanlığın pozanlara Allah Teala özü cavablarını versin inşallah. Amma mən qəlbimə oturan bir mövzu ilə xidmətinizə gəlmişəm inşallah. İmam Səccad əleyhissalamın ikinci gün həftənin hər gününün duası var. Məfatihül Cinanda başlayanda günlərin duası var, baxarsınız tərcüməyə. Həftənin ikinci günündə gözəl bir duasından
üç dənə cümləni istəyirəm Quran əsasında təhlil edək və inşallah özümüzü bu dəstələrdən hiss edək inşallah. Allah qərar versin. İmam Səccad ağa buyurur, keçin birbaşa duaya. Allahumma cəalni min cündikə fə inna cündəkə humul qalibun. Allah məni öz qoşunundan qərar ver. Sənin qoşunun həqiqətən qələbə çalandır. Bir, yadına saxlayın, cünd qoşun. Və cəalni min hizbikə fə inna hizbəkə humul muflihun. Allah məni öz firqöndən, öz dəstöndən, öz hizbündən qərar ver, öz ordundan qərar ver. Çünki sənin dəstön, sənin hizbin onlar nicat tapanlardır. وَجْعَلْنِ مِنْ اَوْلِيَائِكَ فَاِنَّ اَوْلِيَائِكَ لَا خَوْفٌ عَلَيْهِمْ وَلَا هُمْ يَحْزَنُونَ Allah məni öz dostlarından qərar ver. Sənin dostları üçün nə qəm, nə qüssə, nə qorxu var. Mən niyə görə bu duanın təhlilinə keçdim? Çünki bu üç kəlmə dua, üç cümlə dua, üçü də Quran əsasındadır. Üçü də Qurana uyğun gəlir, Quranda təsdiqi var. İstədim Qurandan üç kəlmə. Cond, Hizb, Əvliya kəlmələrin bu günləri başa düşək. Bir də təkrar edəm. Cond, qoşun, Hizb, dəstə, partiya, firqə və Əvliya, dostlar. Üç dənə Allahın qoşunu var, Allahın hizbi var, Allahın dostları var. Harda? Allah Teala yerlərini deyirəm. Saffat surəsi 173-cü ayədə. Və innə cündənə lahumul qalibun. Həqiqətən bizim qoşunumuz qələbə çalacaq. İmam Səccad ağa buyurur, məni öz qoşunundan qərar ver. Çünki sən deyibsən, mənim qoşunum qələbə çalacaq. Allahın əli silahlı qoşunu var. Allahın qoşunları çoxdur. Allah əbavil quşları ilə Əbrəhəni məhv elədi. Dimdiyində dırnağında sicil daşların gətirdi, Əbrəhənin qoşunu məhv elədi. Allahın o maddi qoşuna ehtiyacı yoxdur. Allahın qoşunu kimdir? Bəşər yaranından bu günə qədər və dünyanın sonuna qədər ümumiyyətlə iki qoşun var, iki hizb var, iki dost var. Biri Allah dostları, Allah qoşunu, Allah firqəsidir. İkinci isə şeytan qoşunu, şeytan dəstəsi və şeytan dostlarıdır. Ona görə İmam Səccad ağa buyurur, məni Allah qoşunundan, Allah dostlarından və Allah hizbindən qərar verir. Allah buyurur, mənim qoşunum qələbə çalandı. Allah qoşunu kimdir, qardaş? Kim Allah qoşununun içində yer tuta bilər? Qoşunun sərkərdəsi olur, olmur. Qoşunun komandiri olur. Onda sən onun qoşunundan hesab olunursan ki, onun bütün əmr və qadağalarına riayət edirsən. Hücum, hücum. Otur, otur. Gizdən, gizdən. Silah götür, silahı qoy. Öz sərkərdəsinin itaət edən əmr və qadağalar nə olur onun qoşunu? Kim Allahın əmr və qadağalarına niyə nə üçünsüz əməl eləyirsə o Allahın cundundandır, qoşunundandır. Allah da vədə verib Saffat surəsi 173-cü ayda buyuruyor, mənim qoşunum qələbə çalacaq, şeytan qoşunu məğlub olacaq. Bir. İkincisi Mücadilə surəsi 22-ci ayədə bir iki yerdə də var deyəcəm. Allah hizb, Hizbullah buyurur. Hizbullah bəzən deyəndə ola bilər birinin qəlbinə gələr. Bir Livanda Seyid Həsən Nəsrullah öz qoşunun adını Hizbullah qoyub. Yəni danışanda bəzən elə bilərlər ondan danışıram. Yox, Qurandan danışıram. Hizbullah əsl mənada kimdir? Ya Peyğəmbər, Allaha və axirət gününə iman gətirən, Mücadilə surəsi 22-ci ayə. Qov Allaha və axirət gününə iman gətirən. Baxın, Hizbullahın tərifini deyir Allah. Mücadilə 22-də. Allaha və onun axirət gününə iman gətirən qovmun. Allah və onun rəsulü ilə düşmənçilik edənlərə, hətta öz ataları, övladları, qardaşları, qohumları olsalar belə, dostluq etdiyini görməzsən. Allahın hizbi budur. Allahla düşmənçilik edənlərlə dostluq eləməzdir. Olar Allahın dəstəsidir. Hətta o Allahın düşmənləri adamın atası, qardaşı, qohumu, dostu da olsa. Onlar elə kəslərdilər ki, indi onların dərəcələrini bax. Allah onlardan razı. Allah onların qəlbində imanı sabit eləyib, öz tərəfindən onlara bir ruhla onları qüvvətləndirib, iman ruhu verib, onları altından axan çaylar
çaylar axan cənnətlərə və bağlara daxil edəcəklər. Onlar orada əbədi qalacaqlar. İndi rütbəyə baxan Allah dostun, Allah hizbinin, Allah onlardan razı və onlar da Allahdan razıdılar. Onlar Allahın hizbidir, Allahın firqəsidir və bil ki, şübhəsiz Allahın firqəsi nicat tapanlardır. Bu Allahın qoşunu qələbə çalandı, Allahın firqəsi nicat tapandı. İmam Səccad ağa buyurur, Allah məni öz hizbindən qərar ver ki, sən deyibsən Quranda Mücadilə 22-də, deyibsən sənin hizbin qələbə çalandı. Üçüncüsü əvliya, Allah dostları. Çox ayələrdə var, mən bir ayəni oxuyuram. Yunus surəsi 62-63-64-cü ayələrdə. Allah təala buyurur, çünki İmam Səccad bu ayəyə işarə edir. Deyir ilahi, məni öz dostlarından qərar ver ki, onlar üçün qorxu, hüzün yoxdur. Allah dostunun qorxusu, hüzünü olmaz. Nədən? Ələ inna əvliya əllah, la xəvfun əleyhim və la yəhzənun. Bilin, agah olun, Allah dostlarının qorxusu və hüzünü yoxdur. Kimdir onlar? Əllədinə amənu və kanu yəttəqun. Onlar iman gətiriblər, təqva sahibidirlər. Ləhumul büşrəfil həyat-ı dünya və ləxirə. Onlar içindir xoş xəbər dünyada və ahirətdə. La təbdiləli kəlimatillə. Allahın kəlmələrində dəyişiklik yoxdur. Zalikə huvəl fəvzul əzim. Allahın bu əzəmətli feyzidir. Bu duanı eləyən əzlərim, İmam-ı Səccad əleyhissalam, axı dedi, cund qoşun, Hizb, Allahın dəstəsi, firqəsi, üçüncü dostu. İmam Səccad əleyhissalam özdə buyurdu ki, Allahın dəstəsi onlar, o şəxslərdir ki, onlar Allahla və Peyğəmbərlə düşmənçiliyi eləyənləri dost tutmazlar. Allahı razı salmağa çalışarlar, Allahın hizbi. İmam Səccad əleyhissalam bu duanı eləyir, əməli şəkildə bizə harda göstərir. Şamda bir xətib qalxır ayağa, mənbərə çıxır və başlayır Yezidi tərif eləməyə, İmam Hüseyn əleyhissalamı təhqir eləməyə. İmam Səccad əleyhissalam qalxır ayağa, deyir, oskut, sakit ol, icazə verin, o taxtanın üstünə mən çıxım. Axı, buna biz Peyğəmbər mənbəri deyirik. Niyə İmam Səccad ağa buna taxta deyir? Bu, o zaman mənbər olur ki, burada Allah Peyğəmbərin sözü səslənir. O zaman bu quru taxta parçasına çevrilir ki, burada Allah və Peyğəmbər razı salan sözlər danışılmasın. Bəşəri razı salan sözlər danışılsın. Yezidləri razı salan sözlər danışanda bu mənbər kimi mahiyyətini itirir, keçir olur taxta parçası. İmam Səccad əleyhissalam ona görə buyurur, mənə icazə verir o taxta parçasının üstünə çıxım, elə danışım ki, Allahı razı salın, bəndələr də istifadə eləsin. Sən elə danışırsan ki, Allahı narazı salıb, bəndələri razı salırsan, xətib düşdü aşağı. Baxın, Allah hizbi budur. Və Maidə surəsi 56-cı ayədə buyurur, Və mən yətəvəlləlləh və rəsulə vəllədinə amənu fəinnə hizbəlləhumul qalibun. Allah Teala buyurur, kim Allahı onun peyğəmbərini və iman gətirənləri öz sahib və başçısı kimi qəbul eləsə, Allahın hizbindəndir. Vilayət qəbul eləmək. Allahın peyğəmbərin iman gətirənə, yəni imamların. Allahın peyğəmbərin imamların rəhbərliyin özünə vacib bilən insanlar Allahın hizbidir. Şübhəsiz Allah firqəsi, Allahın hizbi qalibdirlər. Cümə surəsində bu hizb. Mən dedim, axı bu söz, üç dənə sözdən danışıram. Üçü də Quranın müxtəlif yerlərində var. Biri də əvliya, Allah dostları. Allah dostlarının da bir sifətin Cümə surəsində Allah Teala buyurur. Yəhudilər gəldilər Peyğəmbərə dedilər ki, biz Allahın dostlarıyıq, bizim Peyğəmbər Üzeyir də Allahın oğludur. Nə sənin ümmətin Allah dostudur, nə sən Allah oğlu deyilsən. Allah Teala Cümə surəsində Yəhudilərə cavab verir. Əuzu billah, qul, in zəamtum ənnəkum əvliyaullah min dunin nas, fətəmənnəvul mavdin kuntum sadiqin. Allah dostlar, deyə ay yəhudilər, siz doğrudan da Allah dostusuzsa, onda ölümü təmənna eləyin, ölüm arzulayın. Və la yətəmənnəvnəhu əbədə. Yəhudilər ölüm istəməzlər, Rothschildlər ailəsi, o böyükləri 5 dəfə ürək əməliyyatı etdirdi, 7 dəfə böyrək əməliyyatı etdirdi ki, ölməsin. Deyirlər, biz 200 ilə çatacaq. Bu ölümsüzlüyü arzu edirlər.
Amma möminlərin əmiri Əli əleyhissalam davalardan qələbə ilə çıxanda oturub dizlərini qucaqlayıb ağlayardı. Peyğəmbər soruşardı: "Əli, niyə ağlayırsan?" deyərdi: "Niyə mən də şəhid olmadım?" Peyğəmbər buyurardı: "And olsun məni peyğəmbərliyə göndərən Allaha ki, bir gün sənin bu saqqalın, başının qanı ilə rənglənəcək. Şəhadəti sən o şərbətin içəcəksən." Allah Cümə surəsində buyurur: "Allah dostları ölümdən qorxmaz." Əbazərdən soruşdular: "Niyə müsəlman ölümdən qorxur? Niyə?" Axı deyir ki, Allah dostuyuq, o yandan da ölümü, adam öz-özünə ölümü istəməzə, bəzən əsəbləşəndə deyir: "Allah məni öldürsün." O pis şeydir. Amma ölümü də təbii qəbullər Allahın dostu. Niyə qorxuruq? Əbazər cavab verir: "Lənnə əmmərtumu dünya və xarrabtumu l-axirə." Dünyanı abad eləyibsiz, ahirətiniz xarabadır. Ağıllı adama desələr: "Abad yerdən çıx, 5 gün get, xaraba yerdə qal." Qalmaz. Ağıl var, məntiq var. Dünya abaddı, ahirət xarab, ona görə ölümdən qorxuruq. Əgər ahirət abad olsa, adam tələsər öz məqamına çatmağa. Allah dostu ölümdən qorxmaz. Cümə surəsində bunu buyurur. Qardaşlarım, Ərbəyindən gəlmişik şükür Allaha. Allah arzusunda olanlara nəsib eləsin. Allah bütün Ərbəyin zəvvarına, xüsusən Azərbaycanın ərköyün, nazlı xalqına Ərbəyinin şirinliyin dadmağı nəsib eləsin inşallah. Ərbəyinin çətinliklərin sevərək nuş eləməyi Allah bizə fərasət versin inşallah. Mən bir dənə də sinəmdə qalan bir sözü sonda deyirəm, təhlil eləyirəm və qurtarıram xütbəni. Belə bir sual verirəm İmam Səccad əleyhissalamdan, çünki söz düşdü. İmam Səccad ağanın kəlamın təhlil elədiyi bu günahkar bəndə. Ona görə İmam Səccad əleyhissalamın haqqı ödəyə bilmərik, amma bir neçə kəlmədə ödəyək, ona görə deyirəm. Niyə Kərbəla hadisəsi İmam Hüseyn əleyhissalam 14 əsrdir belə təzətər yaşayır? Niyə? Neçə dəfə bunun başqa səbəblərini saymışam, bugün başqa səbəblər deyəcəm. Niyə görə? Adam ilahi və Rəbbim, avqust ayı, istidə, yollar bağlı, böyük xərcə başa gəlir, xəstəsi neçə nəfər rəhmətə getdi, ilahi özün öldürür, bir az səfər gedişəndə ürəyi partlayır. Allah, görəsən burada nə hikmət var? Hə, bu Kərbəlanı yaşadan 6 dənə bugün təzə söz deyəcəm. 6 şeydir. Əvvəllər başqa amillər saymışam. 6 dənə amildir. Bəzən bu günləri elm əhlləri deyirlər ki, Kərbəla gərək elmi izah olunsun, konfranslar keçilsin, elmi şəkildə cəmaat başa düşsün. Yaxşı, elmi olmayan yazığını inəsən, başa düşməsin. Axı, burada təkcə elmi müstəvidə bu məsələ başa düşülmür. Bir, iki, onun üçü elmidir. Üçü vicdanidir, hissidir, qəlbidir. Kərbəlanı yaşadan üç elmi amil var, üç dənə vicdanı məsələ var. Elmi amillər nədir? Məsələn, mən bir söz deyim. 30 ildir, 28 ildir bizim torpaqlarımız işğal altındaydı. Şükür Allah azad oldu. 28 il elmi siyasi müstəvidə müzakirələr aparıldı. Qarabağ bizimdir, Xocalı faciəsiz sənədli filmlərlə dünyanın bütün Avropa ölkələrində belə deyək, göstərildi, təqdim olundu. Amma nəticə olmadı. Elmi və siyasi nəticə olmadı. O zamanki vicdanı və hissi, xalqın hissi tərpəndi, vicdanı oyandı. Polad Həşimov general getdi cəbhədə şəhid oldu. Mübariz İbrahimov getdi ermənin içinə girib bir taboru dağıtdı. Cəmaatın vicdanı, yatmış vicdanın oyatdı, məsələ həllini tapdı. Bəzən bəzi şeylər elmi səhnədə müstəvidə həll olunur, bəzi şeylər hissi və vicdanı məsələlər müstəvidə. Elmi məsələlər nə idi? İmam Hüseyn əleyhissalamın, Kərbəlasın yaşadan amil elmi cəhətdən üç şeydir. İmam Hüseyn əleyhissalamın məktubları, xütbələri və rəcəzləri. Məktub Məkkədən çıxanda bütün tayfa başçılara, Bəsrənin 5 dənə tayfa başçısına ayrı-ayrı məktub yazdı, Kufiyə məktub yazdı. Məktubları imamın elmidir, adam oxuya. İmamın xütbələri, imam Məkkədən çıxandan danışdı, yanında katiblər də yazır, son nəfəsinə qədər danışdı imamın xütbələri və döyüş meydanında rəcəzləri. Bu elmi məsələ, bu günə qədər mənbərlərdə, kitablarda 6000 kitab İmam Hüseyin əleyhissalam barəsində yazılıb, hamısı İmam Hüseyin əleyhissalamın kəlmələrin təhlilidir. Bu elmi,
Elmlə İmam Hüseyni başa düşmək istəyirsənsə, imamın məktubların, xütbələrin və rəcəzlərin təhlil elə və yaxud da şəhidlərin. Amma ikinci hissə ki, vicdani və hissi qəlbiməs amillərdir, onlar üç dənədir. Susuzluq, Kərbəlada olunan susuzluq, Həzrəti Əli Əsqər əleyhissalam, körpə uşaq, südəmər uşaq və bir də ailəni Kərbəlaya gətirmək, İmam Hüseyn əleyhissalam. Susuzluq, su Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Xeybər qalasını fəth eləyəndə su gəlir çöldən girirdi kanalla Yahudilərin qalasına. Gördülər Xeybər məğlub olmur qala. Müsəlmanlar dedilər, ya Rəsulallah, gəlin suyu kəsək, susuzluqdan tabi olacaqlar. Peyğəmbərimiz buyurdu, su Allahın verdiyi hüququdur. Suyu kəsmək olmaz düşmənə də olsa. Süfyan müharibəsində Muaviyə Fəratı ələ keçirtdi. Suyu kəsdi, Əli əleyhissalam qoşununa su vermədi. Əli əleyhissalama dedilər, Həzrət buyurdu, gedin alın. İmam Hüseyn əleyhissalam Bəni Haşim cavanlarını götürdü yerinə, getdi. Fəratın suyu mühasirədən qurtardı, getdi susuzlara su payladı. Sonra dedilər, ya Əmir əl-Müminin, gəlin biz də Fəratı ələ keçirtmişik, Muaviyə qoşununun üzünə suyu bağlayaq. Həzrət buyurdu, su Allahın verdiyi hüququdur. Namərd adamın işidir su kəsmək. Suyu insan Allahın məxluqatının üzünə kəsməz. Amma Kərbəlada susuzluq öndədir. İnsanların vicdanını oyatmaqdan ötürü bu məsələni imamlar özləri çəkib önə. Məsələn, İmam Hüseyn Zeynülabidin əleyhissalam, İmam Hüseyn əleyhissalamın qəbrin düzəldiyi, yəni bu cür bizim kimi düzəltmədi, bir dörd barmaq torpağını qaldırdı, barmağı ilə torpağın üstünə yazdı. Hada qabrul Hüseyn ibn-i Ali əlləzi qutilə ətşanı. Bu, atam Hüseyn ibn Əlinin qəbridir. O Hüseyn ki, susuz öldürüldü. Susuz öldürüldü. Xanım Zeynəb Səlamun Ələyhə bir il yaşadı Kərbəladan sonra. Amma İmam-ı Səccad ağa 34 il yaşadı. Bu susuzluq məsələsini hey çəkdi önə. Bilirsiniz, haçan qabağına 34 il, 34 il süfrədə su qoydular. İmam suya baxan kimi boğazında səsi dolaşdı, gözlərindən su süzüldü, saqqalından axdı. Dedilər, ağa, niyə ağlayırsın, ağa? Həzrət burada atamı susuz öldürürlər, ağa. Suya baxanda necə ağlamayın? Ağa 34 il bəs eləmədi, dedi, Həzrəti Yusifi Yaqub ölümün görməmişdi. 40 il ağladı, gözləri də kör oldu. Amma Kərbəlada mənim 72 Yusifimi gözümün qabağında öldürüblər. Gedirdi bazardan, gördü, qəssab qoyun kəsir, qaçdı, tutdu əlindən. Kəsmə, kəsmə, kəsmə. Ağa, niyə narazısın? Susuz kəsmə, mənim atamı susuz öldürüblər, istəmirəm heyvanın da susuz başını kəsələr. İmam çəkir vicdanları oyatmaq üçün, yəni Allahın imamın, höccətin susuz öldürüblər. Bir susuzluq məsələsi, İmam Hüseyn əleyhissalamın gözəl bir kəlamı var. Həzrət Kərbəlada buyurur şeirində, şiəti ma'in şəribtum ma'əzbin, fədkuruni, ay mənim şiələrim. Nə vaxt su içsəz bu susuz Hüseyni yada salın. İmam Hüseyn ağanın öz şeiridir. Susuz Hüseyni yada salın. Demir, susuyanda. Deyir, haçan belə götürdün su içməyə. Kefindən içirsən, susuz dövsən. Elə suya baxdın, məni yada sal. Məni susuz öldürüblər çünki. Şeirin dalında oxuyum. Leytəkum fi yevmi aşura təndiruni kəyfə əstəskili tifli. İmam ikinci vicdanı məsələni çəkir qabağa. Deyir, nə vaxt suyu gördünüz, içdiniz, məni yada salın. Kaş aşura günü məni görürdü, zay şiyələrim. Mən necə öz körpə balamın su üçün aparmışdım, suyu içməyə aparmışdım. İmam Rıza aleyhissalam buyurur, haçan su içdiniz, deyin əssəlamu aleykə ya Hüseyn. İmam Hüseynin qatillərinə lənət oxuyun. Bunu çəkin önə, bu təbliğatdır. İnsanların vicdanını oyatmaq üçün. İmam Zaman əleyhissalam zuhur eləyəndə bilirsiniz necə özünü təqdim eləyəcək. Bu hissi məsələsi, elmi məsələdən çox hissi məsələni qabartmaq lazımdır. Buyurur İmam Zaman əleyhissalam çıxacaq mənbərə, Kəbədə. Deyəcək, ya əhləl aləm. Deməyəcək, mən əmirül müminin oğluyam. Deyəcək, ya əhləl aləm. Ənəbnül Hüseyn ibn Əli əlləzi qutilə ətşana.
ay aləm əhli, mən Kərbələdə susuz öldürülən Hüseynin oğluyam. İmam Hüseyn əleyhissalamı çünki dünya o vaxta qədər hamı tanıyacaq. Əzlərim, bu bir məsələ, hissi məsələ. Yordum, üzr istəyirəm, sözümü yekunlaşdırım. İkinci məsələ Əliyəsxər məsələsi. Mərakeşdən bir alim var, Hüseyn-i Məğribi. Sünni alimi olub. Götürüb təzə bir kitab yazıb, müasir alimlərindəndir. Şəyyənil Hüseyn, məni Hüseyn şiyə elədi. Orada belə bir kəlmə yazıb, mən niyə şiyə oldum? Deyir, bütün Kərbəlada olan hadisələrə don geyindirməyi bacardım. Dedim, Əbəlfəz ağanı 4000 qoşunu qoşunla döyüşüb, çoxun öldürüb, ona görə öldürüblər. Əliyəkbər cavan olub, döyüşüb ona görə. İmam Hüseyn əleyhissalama, əstəğfurullah, ələzübillah deyirlər, hakimiyyət davası edib, eybi yoxdur, qəbul edim. Hamısına don geyindirdim. Gəldim körpə Əliyəsxər üçün, su istəyəndə, onun boğazından üç şöbə oxu vurub, atasının qoluna tikəndə onun boğazın, buna don geyindirəmədim. Niyə axı körpəni öldürsünlər? Allah Quran-ı Kerimdə, Peyğəmbərdən əvvəl cəhalət dövründə öldürülən uşaqların təəssübünü çəkir. Bir əyyədən bin qutilət, niyə öldürüldü o cahil? Cəhalət dövründə uşaqlar, amma Peyğəmbərin balasının körpə uşağı niyə öldürsünlər? Bu mənə səbəb oldu, mən şiyə oldum. Əliyəsxər əleyhissalam, İmam Hüseyn əleyhissalam əgər meydana gətirməsəydi, İmam Hüseyn əleyhissalamın hərəkatı düşəcəkdi sual altına, Yezidin əməvi təfəkkürü ayaq açıb yeriyəcəkdi. Deyəcəkdilər, Hüseyn hakimiyyət üçün gəlib ona görə, amma Əliyəsxər əleyhissalamın Kərbəlada şəhadəti, artır İmam Hüseyn əleyhissalamın Kərbəlasının ayaq üstə saxlayan bir amil oldu. Üçüncüsü əzizlərim, İmam Sadiq əleyhissalam buyurur, Kərbəlada ən məzlum qan Əliyəsxərin qanıdır. Ən məzlum. Çünki heç kimə heç nə eləməmişdi, onu öldürdülər. Üçüncüsü, İmam Hüseyn əleyhissalam ailəsini Kərbəlaya gətirməklə bəşərin vicdanını oyatdı. İmam Hüseyn əleyhissalamı istəyən adamlar İmam Hüseyn ağaya təklif elədilər. Aparma ailəyi, balaları. Cabir bin Əbdullah el-Ənsari, Ümmü Sələmə, qardaşı Məhəmməd Hənəfiyə dedi, qalsın bizim yanımızda. İmam Hüseyn əleyhissalam buyurdu, yox, Allah mənim ailəmi öz yolunda əsir görmək istəyir. İmam Səccad əleyhissalam əməvi təfəkkürün susturmaqdan ötürü o vaxt Yezid sarayında mikrofon yox idi ki, mən burada danışam, hamı eşidə. Təsəvvür eləyin, bayaq sözümün əvvəlində dedim, çıxıb bir dənə Yezidi təfəkkürə sahib olan xətib başlayır İmam Hüseyn əleyhissalamın əleyhinə danışmağa. İmam Səccad əleyhissalam qalxır, dayan, mən danışım. İstəyirlər danış, Yezid istəyir qoymasın danışmağa. Deyir, bu çıxsa ora, bu kişi çıxsa ora, bizi taxtdan salmasa düşməyəcək. Yezid deyir, bunun Həzrətin danışmaq icazəsi istəyəndə yerdən cəmaat qalxır, səfirlər qalxır. Qoy danışsın, görək kimdir, nədir. Yezid keçə bilmir, İmam-ı Səccad əleyhissalam qalxır. Ay dünya, ay Yezidə rəhmət oxuyanlar, ay Muaviyyə dayı deyənlər, ay İmam Hüseyn səhv eləyib deyənlər, mən burdan sizə deyirəm Hüseyni təfəkkürlə, qulaq asın, görün İmam-ı Səccad ağa nə danışır, nə deyir əzlərim. Həzrət buyurur, kim məni tanıyır, tanıyır, tanımayan tanısın. Əhl-i beyt kimdir? Fuddilna bisəb'in və u'tina sittən. Allah bizə 7 dənə fəzilət verib, 6 dənə əta, bəxşiş verib. Əhl-i beyt budur. Əleyhimussalam. Fuddilna bi'ən minna ən-nəbiyyül muxtar Muhammed sallallahu aleyhi ve sellem. Allah bizə fəzilət verib, Allahın rəsulu bizdəndir. O azanda oxuyursunuz, o ad mənim babamdır. Ay əhl-i beytlə mübarizə aparanlar, görün nə deyirəm, gör kimlə mübarizə aparsınız. Azanda Peyğəmbərin adını deyirsiniz, sonra onun balaları ilə mübarizə aparsınız, görün düz eləyirsiniz. Buraxıram öz vicdanınıza. وَمِنَّا أَسْسِدِّيْقَةُ الْكُبْرَى
Peyğəmbərin bir nəfər barəsində deyib ki, mənim ciyərimin, canımın parçasıdır. Siddiqə-i Kübra, Fatimə-i Zəhra bizdəndir, mənim anamdır. Və minnət təyyar bir kişinin barəsində ki, babam Peyğəmbər deyib, Allah onun qollarının əvəzində bir cüt qanad verdi, cənnətə uçdu. Cəfər-i Təyyar mənim əmimdir. Bu İslam bular, İslamın kökü bulardandır, bular yaradıb İslamı. Və minnə əsədullah və əsədü rəsuli, Allahın və Allahın Peyğəmbərinin şiiri Həmzə, Yezid səninlə ciyərin söküb çeyniyən, burnun qulaqların ipə düzüb boynunu asan səninlə o kişi Həmzə mənim əmimdir. Allah bizə bu fəzilətləri verib. Və minnə sibdə hadihil ümmə və bizdəndir. Bu ümmətin iki cavanı Peyğəmbər buyurur, Həsən və Hüseyn mənim ümmətimin cavanlarıdır, cənnət cavanlarının ağasıdır. O cənnət cavanlarının ağası mənim valideynlərimdir və o qarşında olan baş cənnət cavanlarının ağasının başıdır. Və utinəl ilm vəl hilm والسماحة والفصاحة والشجاعة والمحبة في قلوب المؤمنين və Allah bizə 6 dənə də bəxşiş verib. Allah elmi bizə verib. Elmi lədünni əhl-i beytdədir. Axı ay Əli düşmənləri, kimin barəsində Peyğəmbər buyurub, mən elmin şəhəriyəm, Əli onun qapısıdır. Axı ki, niyə bu elmin qapısı ilə düşmənçilirsiniz? İmam Səccad oğa buyurur, elm bizə verilib. Helm bizə verilib, yumşaqlıq bizə verilib. İmam Hüseyn əleyhissalamın Kərbəlada o müsibətlə bir dənə acı sözünü eşitməzsən, həlimlik bizdədir. Vəssimahə, səxavət əliyatçılığı bizdədir. Mənim atamanam barəsində Quranda İnsan surəsi gəlib ki, öz yeməklərini ehtiyaclı olduğu halda 3 gün yetimə, əsirə, miskinə verən ailə bizik. Bizik səxavət əhli. Vəl fəsahə, fəsahət bizdədir. Əmirül Möminin əleyhissalamın xütbələrini kim danışa bilər? İmam Səccad ağa mənbərdə Yezidin qarşısında danışır, kim onun kimi danışa bilər? İmam Hüseyn əleyhissalam Kərbəlada atın üstündə xütbə oxuyur, kim onun kimi danışa bilər? Fəsahət bizdədir, şücaət bizdədir. Allah bizə şücaət verib. Atam Əmirül Möminin şücaətini indi deyəcəm, şücaətindən bir neçəsin. Şücaət bizdədir. Və bizim məhəbbətimizi Allah qəlblərdə qoyub, Allah bizə verib. Ay ərbəyinçilər, kim sizi dəvət eləmişdi Kərbəlaya? Yollar bağlıdır axı. Niyə Nəcəf Kərbəla arası dolmuşdu o isti havada? Niyə bu çətinliyə? Çünki bu qəlbi məsələdir. Allah qəlblərə Əhl-i Beytin məhəbbətini atıb, sən zorla o məhəbbəti çıxarda bilməzsən və yerinə başqasını qoya bilməzsən. Mən o kişinin oğluyam, İki dəfə hicrət eləyib, mənim atam Əli idi, hicrət eləyib, Məkkədən Mədiniyə hicrət eləyib, sonra Mədinədən Məkkəyə qayıdıb, Məkkədən də Kufiyə hicrət eləyib. Mən o kişinin oğluyam ki, iki qibliyə namaz qılıb, Peyğəmbərlə bir yerdə Qudsə namaz qılıb, sonra qiblə dəyişəndə Kəbiyə namaz qılıb. Mən o kişinin oğluyam ki, hələ heç namaz qılan yox idi, mənim atam Əli əleyhissalam, Peyğəmbərlə bir yerdə namaz qılırdı. Mənim atam Əli idi. İslam onun döyüşlərindən əmələ gəlib. 83 müharibənin qəhrəmanıdır. Onun döyüşünün nəticəsində İslam əmələ gəlib. Xəndək müharibəsində Peyğəmbər burada İslamla küfr üzdə dayanıb. Əli əleyhissalam qələbə çalmaqla İslam qalib oldu, küfr məğlub oldu. Mənim atamın qılıncından İslam damıb. Əmələ gəlib. Bədrin qəhrəmanı atam Əli idi. Hüneynin qəhrəmanı, Xəndəkin qəhrəmanı, Xeybərin qəhrəmanı. Hamısı atam Əli idi, mən o kişinin oğlum. Anam Peyğəmbərin ciyər parəsidir. Həmzə bizdəndir. Öldürdüyüz cənnət cavanların ağası mənim atamdır. Bizim xanım Zeynəb salamullə əleyhə qalxdı ayağa. Son cümləmdir xütbədə. Həzrət buyurdu. Yazid, kid kəydək. Cümlənin atası Əmirül Möminin əslan üçün. Kid kəydək. Vallahi la təmxamrana. Yezid, bu azdır.
Bütün hileleri, məkirleri tök ortaya. And olsun Allah'a ki, bizi qəlblərdən ala bilmədiniz. Çünki Allah bizi bəşərin, möminlərin qəlbində bizim məhəbbətimizi yaradıb. Bu Allahdan gələn ətadır, onu almaq olmayacaq. Allah'a and verirəm əzəməti qüdrətinə. Allah bizi Əhl-i Beyt yolundan dünyada və ahirətdə ayrı salmasın. Əhl-i Beyt düşmənlərin doğru yola hidayət eləsin. Hidayət olmayanların Allah cavabını özü versin. Allah dünyamıza, ölkəmizə sülhü əmin-əmanlığı əta eləsin. Allah müharibə odundan ölkəmizi və dünyamızı amanda saxlasın. Allah təbarək və təala ordumuzu, əskərlərimizi, zabitlərimizi düşmən gülləsindən hifz eləsin. Hərdəm düşmənimiz baş qaldırır. Allah qüdrət əli ilə cavabın versin inşallah. Allah təbarək və təala şəhidlərimizə, ölənlərimizə rəhmət eləsin. Allah qazilərimizə, yaralılarımıza şifa versin inşallah. Allah'a and verirəm əzəməti qüdrətinə bacarıb istəyə bilmədiyimiz xeyirləri möminlərə nəsib eləsin. Möminlərin bütün sıxıntıların, çətinliklərin asanlığıyla əvəz eləsin. Allah aqibətimizi xeyir eləsin. Dünya və axirətimizi abad eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus-samad, ləm yəlid və ləm yulad, və ləm yəkulləhu kufuvən ahad. Sadaqallahul-aliyyul-azim.